sam dostlarını dəstiz. Mən Aysəcim Şirdlə. Bu gün sizin 6-cı sinif incili sil dərsində səhifə, deməli, Unit 5 Reading bölməsində olan səhifə 78 və 79-dakı tapşıqları başa salacağım. Belə isə keçək tapşıqlarımıza dostlar. Deməli, baxaq tapşıq 1-ə. Burada təzə sözümüz var, relax your mind, yəni ki, don't think about bad things, give your brain rest. Relax your mind əslində dostlar, yəni öz beynivi dincətmək deməkdir. Yəni ki, baxım burada yazıb, yəni pis şeyləri düşünmürsən, yəni və beynivi beləliklə dincəldirsən, yəni bu mənada. Bölməmizin adı da healthy lifestyle, yəni ki, sağlam həyat. Həyat tərzi, sağlam həyat tərzi deməkdir. İndi tapşırıq birdə sözlər var. Onlar sizinlə birlikdə, yəni söz birləşmələrdir. Onlar sizinlə birlikdə eləyək. Deməli, walk and talk, find someone who. Deməli, always eat fruit, yəni ki, həmişə meyvə yemək. Goes for a walk every day. Hər gün yəni gəzintiyə çıxma, gəzmək. Sonra drink 6 glasses of water. Yəni ki 6 stəkan su içmək. Sleeps late every day. Hər gün gec yatmaq. Likes fast food. Fast foodu xoşlamaq. Never feels tired. Heç vaxt yorğun hiss etməmək. İndi baxın dostlar, fikir verək. İndi mən bunların tərcüməsini dedim də əlbəttə ki. Burada müsbət və mənfi cəhətlərə baxaq görək. Always eat fruit, yəni meyvə, həmişə meyvə yemək. Bu müsbətdir, yoxsa mənfi cəhətlər. Əlbəttə ki, müsbət cəhətdir. Çünki bu yaxşı şeydir. Yəni, həmişə meyvə yeyirsənsə, sən ucu sağlam adamsan. Bu müsbət fikirdir. Yəni, pozitiv. Goes for a walk every day. Hər gün gəzintiyə çıxmaq. Bu da müsbət cəhətdir. Yəni, hər gün gəzintiyə çıxırsan, belə hava alırsan, hava dəyişirsən falan. Bu da müsbət cəhətdir. Drinks 6 glasses of water. Bilirik ki, biz susuz həyat yoxdur. Yəni, su bizə həmişə lazımdır. Və burada deyir, 6 stəkan su içmək. Yəni, gündə 6 stəkan su içmək lazım. Mənim bildiyimə görə 8-də, amma burada 6 yazılıbdır. Sleeps late every day. Hər gün, deməli, drinks 6 glasses of water, bu müsbət cəhətdir. Hər gün gec yatmaq. Bu sizdə müsbət yoxsa mənfi? Əlbəttə ki, mənfi cəhətdir. Yəni, biz əgər gec yatsaqsa, axşam saat gecə 12-də yatsaq, bir işləmiş, iki işləmiş, onda, yəni ki, bizim beynimiz, yəni, ağrıda, yəni, gec yatmağın özü də gec yatanda insan beyni yatır. Yəni ki, yaddaşı pozulur da bir sözlə bu cür. Likes fast food. Fast food xoşlamaq. Yəni, fast food da bilirik ki, dönərdir. Yəni, ayaq üstü yeməklə, hazır yeməklə. Dönərdir, məsəl üçün, mən bildiyim, hamburgerin, yəni belə, pizzadır və s. Yəni, bunlar hazır yeməklərdir də, küçədən keçəndə alırsan, yeyirsən. Bu, məncə, yəni ki, mənfi cəhətdir. Never feel tired. Heç vaxt yorğun hiss etməmək. Yəni, yorğun hiss etmirsən də özünü. Bu da müsbət cəhətdir. Tapşıq 2-yə baxam. Mercy Helvis. There is more than one possible answer. Burada, dostlar, biz siz neyəcəksiniz? Elə biləcəksiniz ki, baxın, bununla məsəlçün bu gələcək, bununla bu gələcək, bununla bu gələcək, amma belə deyil. Baxın, yəni ki, məsəlçün birinci fil hiss etmək deməkdir, düzdür. Birinci hansı uyğun gələ bilər? Baxın, birinci hansı uyğun gələ bilər? Əlbəttə ki, fil, məsəlçün tayət, özümüzü yorğun hiss edə bilərik. Bir, B, sonra happy, xoşbəxt hiss edə bilərik, C-yə də uyğun gəlir. Ondan sonra betə də ola bilər. Yəni, çox yaxşı hiss etmək. Daha sonra
healthy, sağlamda hiss etmək olar. Yəni, bu cür bir tapşırıqdır bu. İndi mən öz yazıma baxıram. Burada birinciyə B uyğun gəlir. Baxın, siz bura yazın. Deməli, 1 B uyğun gəlir. Daha sonra C-yə də uyğun gəlir, dostlar. C-yə də, yəni happy-yə də uyğun gəlir. Sonra D-yə də uyğun gəlir. Yəni ki, çox yaxşı hiss etmək. D-yə də. Sonra deməli, bu getdi. Bir də ki, F və G, G variantları. F və C variantları. Yəni, sağlam hiss etmək, bir də xəstə hiss etmək. Sağlam, iyi xəstə. Daha sonra, ikinciyə, B olmaq deməkdir. İkinciyə, məsəl üçün, yazaq. B variantı. Yəni ki, yorğun olmaq. Daha sonra, C variantı. Yəni ki, xoşbəxt olmaq. Daha sonra F variantı. F variantı. Healthy, yəni sağlam olmaq. F variantı. Bir də ki, F, bir də C variantı. C da ildir, də düzdür. Bir də xəstə olmaq. Burada C variantı. Üçdə. Üçdə bir dənə dostlar, F variantı uyğun gəlir. Yəni, üçdə deyir stay. Stay, healthy, yəni bu cür deyə bilər, sağlam qalmaq. Dörddə bir dənə A və D uyğun gəlir, dostlar. Yəni, dörd, learn, your mind, yəni ki, öz beynivi, yəni, öyrətmək. Bir də ki, betə, yaxşı öyrənmək. Beşdə də ki, deməli, baxın, B variantı uyğun gəlir, dostlar. Yəni ki, get tired, yəni yorğun olmaq. Bu da bu mənanı verir. 5, deməli, B, C, C, bir də ki, D variantlarına uyğun gəlir. 6-da da ki, 6-da, deməli, 6-nı aşağıda yazım. 6-da da sadəcə E variantı uyğun gəlir. Yəni ki, sağlam yemək yemək. Eat healthy food. Sağlam yemək yemək. İndi belə, tapşırıq 2-ni elədi. Tapşırıq 3-ə baxaq. Read the text and match the pictures to the passage. There are two extra pictures. Burada mətnlərimizi oxuyacaq, tərcümə eləyəcək əlbəttə ki və bu şəkillərlə uyğunlaşdıracaq. Başlayaq. A variantı. Do you love painting or playing chess or singing songs? Deyirsən, şəkil çəkməyi, şahmat oynamağı yaxud mahnı oxumağı sevirsən, these activities can make you happier. Bu aktivitilər səni, yəni, belə deyim də, xoşbəxt edə bilər. Find some time to do your favorite activities. Sən özünə, yəni sevimli aktivitələr tapmalısan. Daha doğrusu, yəni ki, find some time, yəni ki, biraz vaxt tapmalısan ki, yəni öz aktivitələri edəsən. This can also relax your mind. Yəni relax rahatlamaq deməkdir. Bu, deməli, səni, sizi, beyninizi rahatlada bilər həmçinin. Happy people are healthier than unhappy people. Deməli, xoşbəxt insanlar, qeyri-xoşbəxt, yəni, bədbəxt insanlar, belə deyib, xoşbəxt, qeyri-xoşbəxt insanlarda nisbətən daha sağlamdırlar. Yəni ki, xoşbəxt insan həmişə gülər üzlüdür, səmimidir. Ancaq ki, yəni, bədbəxt deməyək, qeyri xoşbəxt insanlarsa, yəni ki, gülər üz deyirlər. Yəni, belə, yəni, xoşbəxt deyirlər də. Yəni ki, gülər üzlülük həm də, yəni ki, ömür artırır. Belə. B variantı. Sleep for 8 hours every day. Hər gün 8 saat yatmaq lazımdır. Good sleep is very important for our health.
Yaxşı yatmaq, yaxşı yuxu bizim sağlamlığımız üçün daha vacibdir. Çox vacibdir. Yəni our brain needs to rest. Baxın dostlar, burada bir saniyə dostlar. Deməli, burada brain sözü beyin deməkdir. Yəni, bizim beynimizdə düzdür. Beyin deməkdir. Burada da həm də beynin də şəkli verilib. Yəni ki, our brain needs to rest. Bizim beynimizin dincəlməyə ehtiyacı var. It works well after good sleep. Yəni ki, yaxşı yatmaqdan, yaxşı yuxudan sonra yəni, yaxşı işləyir beynimiz. It can also help study better at school. Həm də ki, məktəbdə həmçinin, yəni, yaxşı öyrənirik dərsi də, bizə yaxşı öyrətmək kömək edir. Don't sleep late, gec yatma. It can make you feel tired and sleepy in the morning. Səhərlər, deməli, sən gec yatsan, yəni, özü yorğun hiss edərsən və səhər yatarsan, yata bilərsən. İndi C variantına baxın, C variantına. You need to do sport every day. Sənin hər gün idman ehtiyacın var. It can make you, your body strong and healthy. Bu sənin bədənini güclü və sağlam edə bilər. Go swimming, play basketball, football or do karate. Deməli, üzücüsülüyə get, basketbol oyna, futbol və yaxud karate edin. They are good for you. Bunlar, yəni onlar sənin üçün yaxşıdırlar. Don't you have much time for them? Sənin onlar üçün yəni vaxtın yoxdur. Then go for a walk, ride a bike or play active games with your friends. Sonra gəzməyə get, yəni velosiped sür, play active games, yəni ki, aktiv oyunlar oyna, yəni öz dostlarına aktiv oyunlar. Aktiv oyunlar yəni ki, çöl oyunlar da, yəni çöldə oynayırıq, məsəl üçün. Çöldə oyunlar oynayırıq, baxın o oyunlardan. Deyir, dostlarını oyna. İndi baxaq D variantına. Good diet can help you stay healthy. Diet yəni ki, pəhriz deməkdir. Yaxşı pəhriz səni sağlam qalmağı kömək edə bilər. You need to eat healthy food. Sənin sağlam yeməyə ehtiyacın var. Every day eat some fruit and vegetables. Hər gün meyvə və tərəvəz yeməlisən. Don't forget to drink water. Su içməyi yaddan çıxartma. Water is very important for our body. Water dostlar su deməkdir. Yəni su bədənimiz üçün vacibdir, çox vacibdir. Don't eat fast food because it is not healthy and it can make you unhealthy. Fast food yemə çünki yəni sağlam deyil, sağlam bir qida deyil və səni qeyri-sağlam edə bilər. İndi bu mətnləri şəkillərindən uyğunlaşdıraq. A variantına nə deyirdi? Aktiv oyunlardan danışır. Yəni ki, öz sevimli hobbi ilə danışırdı. Yəni, aktiviti ilə danışırdı. Deməli, burada A variantı F-yə gələ bilər. Baxın, burada da aktivitilər eləyir, şəkil çəkir. Bu hobbisi də onun düzdür. A variantı bura gələcək. B variantı E variantına gələcək. Yəni ki, B variantında beyin haqqında danışırdı, yəni yatma haqqında danışırdı. C variantında, deməli, sportdan danışır, idmandan danışırdı. C variantı A-ya gələcək. C variantı bura. D variantı da ki, gələcək B-yə. Yerdə qaldı 2 dənə şəklimiz C və D variantları. İndi baxaq tapşırıq 4-də. Tapşırıq 4-də. Read the text again and compose the sentences with words or pressures from the text.
Deməli, bu cümlələri mətnə uyğunlaşdıracağıq da. Məsəl üçün, baxın, burada deyir. People do their favorite activities and say. Yəni ki, insanlar, belə deyim də, aktivitilər eləyirlər ki, necə olsun? Əlbəttə ki, olacaq sağlam olsunlar. Daha sonra, deməli, happy və yaxud relax their mind. Yəni ki, öz yəni ki, beyinlər rahatlasın və xoşbəxt olsun. Burada happy olacaq. Happy. Burada da olacaq. Relax. Relax. Your mind. Nəsə, siz yazarsınız. Yəni, beyniniz dizlədir və sağlam yəni qalır. İkincisində sleep well and don't be. Yaxşı yat və don't be yəni ki tired və yaxud sleepy. Yorğun olma, tired. Bir də ki sleepy. Deməli, yəni ki, yorğun olma və yuxulu olma. Sport can help you become. İdman səni necə olmağa kömək edə bilər. Yəni ki, üçdə gəl bilərik ki, strong və yaxud healthy. Strong və healthy, yəni güclü və sağlam. Strong, healthy. Dörddə. For a healthy diet, we need to drink water and eat fruit, vegetables. 7-də fruit, 8-də vegetables. Yəni ki, sağlam pəhriz üçün bizim su içməyə və meyvə tərəvəz yeməyə ehtiyacımız var. Tapşırıq 5. Combine the sentences with your own ideas. Write 2 ideas for each. Deməli, burada... Deməli, burada birincidə, baxın, nümunədə verib. Listen to music and be happy. Necə xoşbəxt ola bilər musiqiyə qulaq asmaq. Birdə, məsəl üçün, mən yazmışam. Do your favorite activities and relax your mind. Yəni ki, sevimli aktivitlər et və beynini rahatlat. Birinciyə, and relax your mind, yəni ki, do your favorite activities. Birinciyə, başlanıcı o yazacaq. İkidə, don't sleep late because your brain needs to rest. Your brain needs to rest. Sənin, demək, gec yatma, çünki sənin beynin dinlənmə ehtiyacı var. Üçdə, don't eat fast food and stay healthy, yəni ki, fast food yemə və sağlam qal. Belə, tapşıqlarımızı bitirdik. Dedirəm ki, yaxşı bir video var sizin üçün. Beləsi, sağ olun, salamat qalın.